Kəlbəcər rayonunun Cermux deyən bir ərazisi var. Orada mənim balam şəhid olub orada. Turan məhz bu səngərdə düşmənə çəpər oldu. Kişi kimi gəlib burada at qoyub getdi. Babanın şəhid olduğu yerə Gültəkin qayası adı vermişdilər. Gördüyünüz kimi çay da yolu yuyub aparıb sel və artıq maşınların hərəkəti burada məhdudlaşır. Uğrunda canını verdiyin vətən artıq bizimdir. Gültəkin! Və Kəlbəcərə getdiyimiz istiqamətdə doluya düşürük. Hələ birinci səfərdir ki, fərmanın sayəsində bu Kəlbəcər rayonunu görürəm. Mən balamla fəxr eləyirəm ki, mən belə övlad böyütmüşəm. Əskərlərin alnı həmişə tozlu, torpaqlı olur. O tozlu, torpaqlı, tərli alnından öpürəm əskər. Torpağı vətən edənləri şəhid olduqları yerdə anacıyıq. Təsir dairəsinin xüsusi buraxılışında sabah saat 16:00-da Xəzərdə.